Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünün ən vacib siyasi xəbərləri ilə studiyada mən Elçin Rəhimzadə. Bugün Cənub Qaz Dəhlizinin rəsmi açılış mərasimi olub. Prezident İlham Əliyev Cənub Qaz Dəhlizinin açılışını edib. Dövlət başçısı kəmərə ilk qazın vurulması üçün açarı işə salıb. Məhkəmə ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin generalı Akif Çovdarova yox dedi. Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin energetika və nəqliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin sabiq rəisi general-mayor Akif Çovdarov və digərlərinin barəsində olan hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Bakı Apellyasiya Məhkəməsində hakim Faiq Qasımovun sədrliyi ilə keçilən prosesdə qərar elan edilib. Hakimlər kollegiyası şikayəti təmin etməyib və birinci instansiya məhkəməsinin qərarı qüvvədə saxlanılıb. Çovdarovla yanaşı digər təqsirləndirilən şəxslərin də şikayəti təmin edilməyib. Həmçinin Akif Çovdarovun ailə üzvlərinin əmlakları ilə bağlı hissə də təmin edilməyib və birinci instansiya məhkəməsinin qərarı dəyişdirilməyib. Keçək növbəti xəbərimizə. Ermənilərin arzusu ürəklərində qaldı. İsrail parlamenti qondarma erməni soyqırımı məsələsini gündəmdən çıxartdı. Knessetin spikeri Yuli Edelştein, Osmanlı İmperiyasında erməni soyqırımının tanınması barədə qərar layihəsini İsrail qanunverici orqanının gündəliyindən çıxarıb. Erməni soyqırımının tanınması haqda qərar layihəsi üzrə səs vermə mayın 29-una təyin edilmişdi. Yuli Edelşteinin nümayəndəsi qeyd edib ki, layihə üzrə səs vermə qeyri-müəyyənlik, yəni parlament çoxluğunun bu qərarı dəstəkləyib-dəstəkləməyəcəyinin məlum olmaması səbəbindən geri çağırılıb. Həbs edilən Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin məclis sədri Ruslan Nəsirlinin anası hakimiyyətə və xalqa müraciət ünvanlandı. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin məclis sədri həbs edilən Ruslan Nəsirlinin anası Məleykə Nəsirova hakimiyyətə və ictimaiyyətə çağırışla müraciət yayıb. Məleykə Nəsirova Facebookda yazdığı müraciətdə qeyd edir ki, oğlunun qanunsuz həbsinə etiraz olaraq aclıq aksiyasına başlayır. Oğlumun səhhətində problemlər var. Sağ salamat və tez bir zamanda azadlığa buraxılmasını tələb edirəm. Ruslan başda olmaqla Nəsirovlar ailəsinin başına gələcək hər bir şeydən cavabdeh sizsiniz deyə ana bildirir. Buraxılışımızın son xəbərini diqqətinizə çatdırırıq. Fransız jurnalı Ərdoğana diktator dedi. Ölkə prezidenti Macron isə jurnalı dəstəklədi. Üz qabığında Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın diktator sərlövhəsi ilə fotosunu verən fransız Le Point jurnalı Ərdoğan tərəfdarlarının zorakılığına məruz qaldığını bildirib. Məsələ ilə bağlı Fransa prezidenti Emmanuel Macron açıqlama verərək zorakılığın qəti şəkildə qəbul edilmədiyini deyib. Macron bazar ertəsi günü Twitter hesabında yazıb ki, mətbuat azadlığı əvəz olunmazdır, bunsuz diktatorluqdur. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.